Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Braziliyada baş vermiş təyyarə qəzası nəticəsində çoxsaylı insan tələfatı ilə əlaqədar bu ölkənin Prezidenti Luis Inácio Lula da Silva'ya başsağlığı verib. Dövlətimizin başçısının Braziliya Prezidentinə ünvanladığı məktubda deyilir. São Paulo ştatında sərnişin təyyarəsinin qəzaya uğraması nəticəsində çoxsaylı insan tələfatı barədə xəbər bizi son dərəcə sarsıtdı. Bu ağır anlarda kədərimizi bölüşür. Baş vermiş bu faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına, dost Braziliya xalqına öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verirəm.